Dostlar, bu günə qədər yüzlərlə mebel qurmuşuq Şəmkirdə. Bu da indi onlardan biridir. Gəlin gedək göstərim. Şəmkir çayırdan ilkin ləzzəli, burada gələn çalış. İndi gəlin sizə möhtəşəm yataq dəstimizi göstərim. Gəl. Əslində, bax bu gözəl görüntüyə baxanda həqiqətən insanın içi açılır. Təsvir eləməyə söz çoxdur, amma mən istəyirəm ki, qısa şəkildə sizə izah edim ki, burada nələr var. Bax bu gördüyünüz taxt başlığı daha yüksək olan rahat, komfortlu bir çarpayımız var. Üstündə təbii ki, adi sadə matrazı sizə hədiyyə eləyəcəyik. 2 ədəd tumbuçkalarımız var. Əslində tumbuçkaların üzəri led işıqlandırmalıdır. Sadəcə hal-hazırda müştəri evində olduğumuz üçün qoşulu deyil. Belə bir möhtəşəm makiyaj masası var. Gəl, gəl deyirik, bəh bəh, otur önündə, səhərəcən bəzən. Sonra belə bir də gözəl 6 qapılı dolabımız var, standart ölçüdədir. Düzdür, bu dolabımızda 4 qapı adi güzgüdür, digər 2 qapı temper şüşədə. Amma istəsəz bütün qapıları temper şüşə və yaxud da adi güzgü ilə sifariş edə bilərsiniz. Həmçinin dolabın da ölçüsünü dəyişmək olar. Siz mebellərinizi Paris Mebeldən seçin, biz Şəmkirdə quraşdıraq.